Ölkəmizdə uşaq hüquqları aylığı elan olması ilə əlaqədar olaraq Xırdalan şəhər 2 nömrəli tam orta məktəbdə tədbir təşkil edildi. Əvvəlcə tədbir iştirakçıları məktəbin foyesində şagirdlərin uşaq hüquqlarına həsr olmuş əl işlərindən ibarət rəsm sərgisi ilə tanış oldular. Aks salonunda davam edən tədbirdə Azərbaycan Müəllimlər İnstitutunun dosenti, fəlsəfə elmləri doktoru Şahrıza Ağayev, 2 saylı tam orta məktəbin direktoru Ədalət Cəmalova, valideynlər, müəllimlər və şagirdlər iştirak etdilər. Tədbirdə məktəbin direktoru Ədalət Cəmalova uşaq hüquqlarının müdafiəsi və milli mənəvi dəyərlərimiz mövzusunda məruzə ilə çıxış edərək, dövlətin bu sahədə atdığı addımlardan, uşaqların sağlam şəkildə yetişdirilməsi üçün yaradılan şəraitdən geniş söhbət açdı. Bildirdi ki, dünyada müxtəlif zəmində baş verən münaqişələrdə uşaqlara qarşı zorakılıq faktları müşahidə olduğu bir zamanda ölkəmizdə sabitlik və əmin-amanlıq hökm sürməkdədir. Bu da öz növbəsində uşaqların hüquqlarının tam şəkildə təmin olunmasına və onların firavan bir mühitdə yaşamasına şərait yaradır. Ədalət Cəmalova bu sahədə Heydərən Fondunun prezidenti, UNESCO və SESCO-nun xoş məramlı səfiri, Azərbaycanın birinci xanımı Mehriban Əliyevanın müstəsna xidmətlərini də diqqətə çatdırdı. Uşaq ailənin davamçısı, devlətimizin isə gələcəyidir. Bəli, bugün uşaqlarımızın təlim tərbiyəsi və onların müdafiəsi, sağlamlığı biz təhsil işçilərin üzərində böyük bir məsuliyyət hissi yaşadır. Daha sonra məktəbin tarix müəllimi Sevinc Abdullayeva insan hüquqlarının qorunması sahəsində qanunvericilik, bu sahədə beynəlxalq təcrübə, uşaq hüquqlarının konvensiyası, uşaq hüquqlarının həyata keçirilməsi vəziyyəti barədə ətraflı məlumat verdi. Bildirdi ki, uşaq hüquqlarının təmin edilməsi problemlərinin ardıcıl həlli ölkəmizdə bu sahədə həyata keçirilən dövlət siyasətinin prioritet istiqamətlərindəndir. Daha sonra söz şagirdlərə verildi. Uşaqların hazırladıqları kompozisiyalar tədbir iştirakçıları tərəfindən maraqla qarşılandı. Uşaqlar köməyi bizdən istəyir. Qoruyaq dünyanı, onlar üçün biz. Xatırladaq ki, hər il olduğu kimi bu ildə Azərbaycan Respublikasında insan hüquqları müdafiəsi üzrə milli fəaliyyət planına uyğun olaraq 20 oktyabr, 20 noyabr tarixlərində ölkədə uşaq hüquqları aylığı elan edilib. Nizami Rəsulov, Kamil Quliyev, Dünya TV.